Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Bu günləri namazda, qunutda hansı sözləri demək lazımdır, onu söyləyəcəm. Bismillahirrahmanirrahim. La ilahe illallahul halimul kerim. La ilahe illallahul aliyyul azim. Subhanallahi rabbis semavati sab'i ve rabbil arzina sab'i. وما فيهن وما بينهن ورب العرش العظيم والحمد لله رب العالمين اللهم صل على محمد وعلى محمد. Gözəl bəndələr, gözəl insanlar, bu duanı bütün risalələrdə müştehidlərimiz, alimlərimiz məsləhət buyururlar. Allah namazlarımızı, dualarımızı qəbul eləsin.